Biz hal-hazırda Brüsseldeyiz. Burada son 3 gündə Avropa Şərqləri Əməkdaşlığı Forumu keçirildi və delegatlardan biri də bugün qonağımız olacaq. Onunla qısa bir müsahibə eləyəcək. Hərbi ekspert, jurnalist Cəsur Məmmədov, Xəzər Hərbi Araşdırmalar Mərkəzinin rəhbəri. Hal-hazırda Almaniyada mühacirətdə yaşayan, amma Azərbaycanda prosesləri dərindən izləyib təhlil edən bizim tanınmış araşdırmacımızdır. Salam Cəsur bəy, xoş gördük. Xoş gördük Emin bəy. Cəsur bəy, birinci sualımız Qarabağ müharibəsi artıq bitmiş hesab oluna bilər. Deokupasiya tamamlanıbdır, torpaqlar azad olunubdur. Bundan sonra hal-hazırda biz görürük ki, məmurlarımız bəyan edilir ki, ordu quruculuğunda xərclər daha da çoxalacaqdır. Sizcə bu dinamika nə ilə əlaqəlidir və bugün ordu quruculuğuna yeni investisiyaların yoxsa kəmiyyətdən keyfiyyətə yaxşılaşdırma islahatları nələr baş verməlidir ki, növbəti müasir, belə deyək, 21-ci əsrində ayaqlaşa biləcək ordu Azərbaycan üçün hansı ordu lazım olmalıdır? Bunu deyək. Çox maraqlı sual təşəkkür edirəm. Deməli, biz qısa deyə bilərik ki, bu Qarabağ müharibəsinin taleyini məhz peşkar ordu həll etdi. Yəni, xüsusi təyinatlar həll etdi. Hansı ki, bunlar artıq 3-5 ildir hazırlaşdırılırdı və yəni gələcək müharibə üçün onlardan effektiv istifadə etmək məqsədi vardı və istəyə nail olundu. Yəni bu onu göstərdi ki, əslində Azərbaycanın hazırda bizdə 300 min nəfərdən artıq şəxsi heyətə malik bir ordu var. Yəni ki, bu ordu dedikcə təkcə Müdafiə Nazirliyi nəzərdə tutulmur. Bizdə ondan artıq qurum var ki, onların hərbi tərkibi var, komponenti var. Və bu 200 mindən artıq bir böyük bir ordudur və onu saxlamaq, onu idarə etmək çox böyük bir məsuliyyətdir, böyük bir xərcdir, maddiyyatdır. Və uzun illər biz bəyan edirik ki, yəni istəyimizi çatdırırıq ki, Azərbaycan peşkar ordu sisteminə keçməlidir, müqavilərli ordu sistemi olmalıdır və hərbi qurulçular xidmət kimi deyil, iş yeri kimi baxmalıdırlar hərbi sistemə. Və son dövrdə, yəni 2020-ci il müharibəsindən sonra Azərbaycan siyasi rəhbərliyi bəyan etdi ki, Türkiyə ordusu modelində bir ordu quruculuğuna başlanılıb Azərbaycanda və bu güclənəcək. Bu zaman biz bəzi belə deyək, terminləri, sözləri qarışdırmayaq. Çünki bizdə ənənəvi ordu var, hansı ki, böyük heyətdir və müşahidə olunan proses onu deməyə əsas verir ki, bir asan tipli, bir qədər kövüd müqayisə ola bilər, bir alternativ ordu yaradılır ordunun içərisində, hansı ki, bu böyük xərclər tələb edir. Yəni, burada məvaciblər yuxarıdır, yəni son məvacib artımında 2,1 dəfə artırıldı. Yəni, məhz komando sistemidir, yəni Türkiyə ordu sisteminə uyğun yaradılmış hərbi hissənin, hərbi qulusların məvacibi, ənənəvi ordunun hərbi qulusların məvacibindən daha çoxdur hazırda və bu artım tendensiyası davam edəcək. Çünki bu ənənəvi, yəni verilən məvaciblər, tutaq ki, zabitə 800 manat, 1000 manat, 1200 manat məvacib verir, 1500 manat verir. Bunlar çox aşağı məvaciblərdir. Yəni ki, bugünkü reallıqlarla götürsək, ən az 2000-3000 manatdan başlamalıdır məvaciblər. Məhz bu komando sistemli orduya artıq o tipdə məvaciblərin verilməsi planlaşdırılır, artıq başlandı. O baxımdan xərclər böyük olacaq. Mən gözləyirəm ki, yəni belə əgər sağlam islahatlar aparılacaqsa, mən ənənəvi Sovet dövründən qalma ordu sisteminin tədricən ixtisar olunmasını yəni gözləyirəm. Qarşı 3-5 il ərzində, amma bununla paralel olaraq məhz Türkiyə sisteminə, Türkiyə dedikdə biz NATO standartlarını götürə bilərik, o sistemə uyğunlaşdırılan hərbi sistemlər sayının artırılmasını gözləyə bilərik və say artırılırsa, əlbəttə ki, onların maddi texniki təminatı məsələsində ayrılan pullar da artırılacaq və bu baxımdan ola bilər ki, ölkə rəhbərliyi bəyan edir ki, daha böyük investisiya. Şəffaflıq məsələsi bizi, cəmiyyəti, bilmirəm, sarsıtdı yoxsa sarsıtmadı. Mən elə gəlir ki, Azərbaycanda bəzən bu korrupsiya məsələləri sanki xalqımız tərəfindən o qədər də şoka düşmürlər. Məhkəmələr gedirdi ki, yeyintilər var idi orduda. Bugünkü orada xərclərin böyük olmasını nəzərə alanda korrupsiya riskləri də arta bilir. Qarşıdan gələn potensial korrupsiya
belə deyək də, maraqların qarşısını alması üçün yetərlimi islahatlar olunur, yoxsa yox? Deməli, 2020-ci ildə Beynəlxalq Şəffaflıq Təşkilatının hesabatına görə, yəni onlar korrupsiya indeksi, müdafiə və təhlükəsizlik sektorunda korrupsiya indeksi deyilən bir sənəd hazırlamışdılar və orada Azərbaycan ən son yerlərdən birini bölüşürdü ki, burada korrupsiya riski çox böyükdür Azərbaycan təhlükəsizlik və müdafiə sektorunda. Aydındır ki, biz əgər hansısa bir şəffaflıq hesabatlığı yoxdursa, o zaman korrupsiya daha da böyük olacaq. Və indi biz ənənəvi olaraq görmüşük ki, Azərbaycan təhlükəsizlik və müdafiə sektorunda olan islahatlar, dəyişikliklər, hansısa texniki təcizat, təminatla bağlı ictimaiyyətə, vətəndaş cəmiyyətinə, mediaya hər hansı bir məlumat verilməyib. Yəni biz bunu daim tələb etmişik ki, bu şəffaf olmalıdır. Belə oldu o təqdirdə necə deyə bilərik ki, biz NATO standartlarına və yaxud Türkiyə standartlarına keçirik. Ən azından biz orada şəffaflığın satın almalar belə, misal üçün, adi S-400-lərlə bağlı skandalar və yaxud Türkiyə nəyisə alırsa deyir ki, bu qədər bizim büdcəmizdən, bu qədər bəli. Silah alınmasına xərclənirsə. İndi artıq müharibə bitdi məsələn də. Müharibənin 30 illik fazasında həmişə deyirlər ki, bu satın almalar gizli qalmalıdır. Amma indi Azərbaycan artıq torpaqları qaytarıbdır. Şəffaflıq hələ də görsənmir. Yəni, səbəbi nədir? Səbəb onlar əlbəttə burada böyük miqdarda vəsaitlər var və ənənəvi belə deyək, tenderlər və onların qalibləri var. Yəni ki, hakim ailəyə bağlı bir çox şirkətlərdir. Onların maddi maraqlarını təmin edir və s. Ümid verici hal onunla ibarətdir ki, burada artıq kənar oyuncu var. Mən Türkiyə amili nəzərdə tuturam. Türkiyə prosesin artıq içindədir və ordu qurduğuna hansısa bir formada nəzarət edir. Aydındır ki, əgər kənar bir oyuncu varsa, korrupsiyanın və rüşvətxorluğun miqdarı hansısa bir formada əvvəl kim ola bilməz. Və bu, biz son aylarda olan qalma-qallı məhkəmə prosesləri, burada 100 milyon manatlıq, bəlkə artıq vəsaitin mənimsənilməsindən söhbət gedir. Məhz Türkiyə amilinə görə bu faktlar ortaya çıxır. Əgər belə deyək, kənar oyuncunun fəaliyyətinə, yəni Türkiyənin fəaliyyətinə daha çox imkan versələr, daha çox korrupsiya faktları ortaya çıxacaq. Amma inanmıram, çünki birbaşa hakim siyasi ailənin maraqlarına bağlı məsələdir bu və böyük bir ordu büdcəsi böyük bir büdcədir. Burada 3-4 milyard manatlı və yəni, daha Azərbaycan artıq, hərbi büdcəsi Ermənistanın büdcəsindən, dövlət büdcəsindən böyükdür. Bəli, bəli. Orada yəni həmişə biz bunu tələb etmişik ki, yəni tenderlər açıq olmalıdır, şəffaf olmalıdır. Ola bilər ki, orada müdafiə sirri xarakterli məlumatlar var. Ən azından parlamentdə etimad qrupu yaradılmalıdır və onlara hesabat verilməlidir, heç olmasa. Biz parlamentin nə dərəcə demokratik olmaması ayrı bir söhbətin mövzusudur. Yani, parlamentdə amma, deputat deyir ki, biz açıq heç birimiz demokratik seçilməmiş. Hə, bəli, bu başqa söhbətin mövzusudur. Amma yəni, qayda belədir ki, Müdafiə Nazirliyi, təhlükəsizlik və sektoru cəmiyyət üçün açıq olmalıdır, şəffaf olmalıdır. Bütün bir çox məsələlərdə, çox cüzi məsələlər var ki, onlar dövlət sirrini, hərbi sirrini aid olan məsələlərdir. Orada üzərində vətəndaş cəmiyyətinin nəzarəti. Bəli, bu çox vacib məsələdir. Bu varmı bugün? Siz yox. Kimi vətəndaş cəmiyyəti təşkilatı, belə deyək, siz həbs təhlükəsi üzərindən mühacirətə getdiniz. Bəli. Sizi kimi yeni təşkilatlar isə başqa bir həmkarımız ABŞ-dadır, Ələkbər Məmmədov köçübdür. Yəni, bugün Azərbaycanda qalan səsləri eşidəndə hiss edirik ki, nəzarətdən yox, daha çox bəzən bəy tərifi səsləndirirlər. Bəli. Amma ordu üzərində vətəndaş cəmiyyəti nəzarəti çox ciddi segmentdir. Bu segmentsiz nə sağlamlıq, sağlam inkişafdan və hərbiçilərin sosial təminatını yaxşılaşdırılmasından danışıla bilmir. Ciddi şəhid gündə bir dənə qazi görürük ki, özünü yandırır, posttravmatik sindromdan əziyyət çəkir. Cüzi bir müalicə ala bilməyən qazilər üstlərinə benzin töktürür, yandırırlar. Adi bir hala çevrilibdir. Bu nəzarət nə vaxt? Nəyə görə bərpa olunmur? Yəni, bu bayaq dediyim məsələlərlə bağlı məsələdir ki, burada hakim ailənin, zümrənin maraqları, maddi maraqlarına aid olan məsələləri ictimaiyyətlə bölüşmək istəmirlər. Yəni ki, ehtiyat edirlər ki, hansısa bir formada ictimai təzyiq tələb ortaya çıxa bilər və s. O zaman, belə deyək, təhlükəsizlik və müdafiə sektoru cəmiyyət üçün şəffaf olacaq, eyni zamanda orduya və vətəndaş nəzarəti mümkün olacaq ki, doğrudan da siyasi iradə ortada olacaq ki, Azərbaycanda demokratik dəyişikliklər baş verəcək. Artıq bizim problemimiz bitibsə Qarabağ problemi, açılım olmalıdır. Açılım cəmiyyətin nə vaxt olacaq? Müxtəlif sahələrində açığı mən gözləyirəm, amma bu asanlıqla baş verməyəcək və qısa müddətdə baş verməyəcək. Bu cəmiyyətin fəallığına asılı olacaq. Biz artıq görürük cəmiyyətdə
cəmiyyətdə biraz tərpəniş başlayıb, yəni ki, hüquqlarla bağlı və s. İndi cəmiyyət eyforiya içərisindədir. Hakim ailə qalibiyyət eyforiyasını yaşayır və cəmiyyət onu dəstəkləyir əksərən. Mən tədricə gözə bu prosesin adiləşməsini gözləyirəm ki, yəni bu olmalı idi. Yəni indiki siyasi hakimiyyət olmasın, başqası olsun, Qarabağ Azərbaycanın ağırlı yerdir və bu məsələ bitməli idi. Bitti. Biz eyforiyanın bitməsini gözləyirik, ikinci bir mərhələ. Ondan sonraki mərhələdə isə insanlar artıq nəhayət öz haqq və hüquqları barəsində düşünməyə başlayacaqlar. Azərbaycan əsgəri hesabına, belə deyək, milli sərvətlər hesabına almış silah hesabına, bəli. Geostrateji belə deyək, maraqlardan üstünlüklər hesabına biz torpaqları qayıtdıq. Əzab əziyyətlə, yəni itirilmiş nəsillərimiz də olubdu ki, biz təhsili və yaxud səyimizi inkişaf elətdirmirdik, ordumuzu inkişaf elətdirirdik. Bugün isə Qarabağ qayıdıb və Qarabağın bərpasında da biz görürük ki, şəffaflıq yoxdur. Yəni, artıq qaytarılmış torpaqda minaları kim təmizləyir, hansı şirkətlər gəlir təmizləyir, aqroparklar tikilir, nə bilim, 50 kənd var idi, misal üçün, bir rayonda. Rayon azad olunubdur Azərbaycan əsgəri tərəfindən. Amma, misal üçün, görürük ki, götürüb 30 kəndi ixtisara salıb, 20 kənd saxlayırlar, yerinə aqroparklar tikirlər. Bu nə ilə əlaqəlidir? Bu... Və axırıncı sual. Axırıncı sual isə torpaqları qaytardıq Azərbaycan əsgəri hesabına. Bugün bərpa işlərində torpaqları minadan təmizləmək işlərində, təhlükəsizliyi orada yerlərdə düzəldirmək işlərində də şəffaflıq yoxdur. Nə əyələ gəldi? Kəndləri belə misal üçün 50 kəndin yerinə 20 kəndi saxlayıb, 30 kəndi yerinə aqropark tikirlər, aqroparklar da kimlərə məxsusdur. Bu isə hərbi sir deyildi, yəni artıq öz torpağımızdır, 20% torpaq deokupasiya olunubdur. Və hesab edin ki, burada da şəffaflıq olmalıdır, amma bunu görmürük. Nə olmalıdır burada? Çox qısa. Hesab edirəm ki, bu ənənəvi olaraq hakimiyyət öz siyasətini davam etdirir, qapalılıq siyasəti və cəmiyyətə hər hansı bir... Zanova, bir də xlopi. Hakimiyyət ənənəvi olaraq bu istiqamətdə də öz fəaliyyətini davam etdirir, yəni cəmiyyətə qapalı saxlamaq, özünü saxlayır bu siyasətini və insanlara hər hansı bir məlumat verilmir, hesabatlıq yoxdur, şəffaflıq yoxdur. Əlbəttə ki, burada rüşvət və korrupsiya maraqları mövcuddur və mən hesab edirəm ki, bu məsələ tamamilə şəffaf olmalıdır. Burada hər hansı hərbi sir, dövlət sirindən söhbət gedə bilməz. Qapalılıq ona işarədir ki, burada kimlərisə maddi maraqları var, mənimsəmələr var, böyük bir korrupsiya var. Və sonda bugün Qarabağ məsələsi bitdi. Yeni qeyri-hökumət təşkilatlarından da danışdıq ki, bugün yeniləri yaranmır. Orada korrupsiya problemi NATO ilə bağlı. Yəni, biz Türkiyə sistemindən danışdıq. Bugün siz Avropa Şərq Tərəfdaşlığı forumunda iştirak edirsiniz və siz NATO ilə də NATO qərargahı ilə də fikir mübadiləsi aparan bir tərəfdaş idiniz. Sizcə Azərbaycan bugün belə bir gözləntilər bəzən və yaxud qorxu var ki, Azərbaycan Avropadan uzaqlaşıb, ODKB-yə, Rusiya ilə Putinlə danışıb, məsələn, sülh məramlıları da bugün, Rusiya sülh məramlıları var o. Hələ də Qarabağda qalır, hansıları ki, bugün artıq demək olar ki, ehtiyac yoxdur. Hara doğru gedəcəyik? Biz qərbə doğru gedəcəyik, ordu məsələsində, təhlükəsizlik məsələsində, yoxsa Rusiya tərəfə? Maraqlı sualdır. Demək, siyasi hakimiyyət olaraq məncə İlham Əliyev hakimiyyəti çalışacaq ki, siyasi neytrallığını, yəni görünən rəsmi neytrallığı saxlasın. Amma əlbəttə ki, Rusiya hakimiyyətinin dəstəyinə ehtiyac duyacaq uzun müddətdə hakimiyyətdə qalmaq üçün. Amma ordu tərkibi olaraq biz görürük ki, daha çox NATO-ya meyillənir. Düzdür, bir ara fasla yaranmışdı, amma Türkiyə ilə əməkdaş nə deməkdir? Türkiyə Silahlı Qüvvələri NATO standartlarına uyğundur. Düzdür, özəl xüsusiyyətləri də var. Amma ümumilikdə Türkiyə ordusu modelində, ordu modelinin qurulması artıq ona işarə edir ki, Azərbaycan daha çox meyillənir Türkiyə istiqamətində. NATO ordu quruculuğunun əsas kampaniyalarından biri ölkədəki demokratikləşmə elementlərdir. Yəni, demokratiya standartlarına sən yetər say, xalq belə deyək, təşərti olaraq yığmırsansa, sən NATO-ya heç vaxt qəbul etmirlər sənə. Misal üçün, deyirək ki, get bu islahatları keçir. Misal üçün, Ukraynanı götürək, deyir, korrupsiya içərisində batıb gedirsiniz.
baxmayaraq ki sizi dəstəkləyirik. Demokratikləşmə sayəsində, insan haqları sayəsində tutmuş islahatlar NATO standartlarına uyğun olmalı. Bax, bu sayədə bizdə durum nə yerdədir və nə vaxtsa da uyğunlaşdırıla bilərmi həmin səviyyə ki, biz hər NATO-ya üzv olaq və yaxud heç olmasa hansı daha da yaxın partnerlik proqramında iştirak edir. Deməli, NATO standartlarının iki tərəfi var. Yəni, hərbi tərəf, mülki tərəf. Və hərbi mülki tərəf arasında nizamlama var. Yəni, mülki tərəf hərbi tərəfə nəzarət edir. Bizdə Azərbaycan daha çox hərbi tərəf istiqamətlənir. Yəni, o istiqamətin islahatlarını aparmağa çalışır NATO standartlarını. Amma digər istiqamət, demokratlaşdırma istiqaməti, yəni mülkünün nəzarəti. Bu məsələ isə açıq qalıb. Bunu həyata keçirmək istəmir. Yəni ki, bu problemdir Azərbaycanda. O baxımdan burada hər hansı bir NATO-ya inteqrasiyadan söhbət gedə bilməz. NATO-ya inteqrasiyanın hərbi tərəfinin hansısa formada pozitiv məqamlarından yararlanmaq məsələsi var. Türkiyə islahatlar prosesinin. Amma orduya nəzarətin, mülki komponentin vəziyyəti, onun gələcəyi ilə bağlı hər hansı addımlar atılmır. Mən bir xüsusi məqamı qeyd etdim ki, bu korrupsiya məsələlərlə bağlı NATO çox həssas yanaşır bu prosesə və NATO onun Building Integrity deyilən bir proqramı var. Daha çox müdafiə sahəsində dürüstlüyün təşviq olunmasına yönəlib. Və bu istiqamətdə mən qeyd edim Gürcüstan tamamilə ordu sayəsində NATO üçün açıb. Orada olan çatışmazlıqları, boşluqları NATO göstərir və islahatların necə aparılması barəsində tövsiyələr verir. Ermənistan da bu məsələyə razıdır və orada olan problemləri araşdırmaq üçün NATO-nun qapılarını NATO-ya açıb. Amma Azərbaycan müharibədən əvvəlki dövrdə hərbi sirri bəhanə edərək, yəni ki, müharibəni bəhanə edərək hər hansı bir formada NATO-ya hər cavab verməmişdi. İndi ümid edək ki, bu Qarabağ problemi bitdi, Azərbaycan ərazi bütövlüyü bərpa olundu, nəhayət Azərbaycan öz müdafiə sektorunu dünyaya açacaq, eyni zamanda ictimaiyyəti açacaq. Yəni, burada artıq gizlətməli bir şey olmayacaq. Polis ordu sayı, bugün Azərbaycan üçün bu qədər polisin, bu qədər ordunun olması sizcə nə qədər düzdür və nə ilə əlaqəlidir? Yəni, adam başına polis düşən, polisin 1000 nəfərə düşən polis sayına görə biz öndə gedən ölkələrdən biriyik. Yəni bunun səbəbi nədədir və ordu? Bunun sadə səbəbi var. Azərbaycan polis dövlətidir və vətəndaşların bütün fəaliyyətinə polis nəzarət edir Azərbaycanda. Məs, ordu. Və ordu isə yəni bizdə belə deyək. Ordu da gələcəkdə hakimiyyətin siyasi elitanın maraqlarını qorumaq üçün istifadə də oluna bilərmi, yoxsa? Məsələn, daxili qoşunlar həmişə bu sistemin içərisində idilər. Amma ordunu sanki kənarda görürdük biz. Ümumiyyətlə, ordu dedikdə biz təkcə müdafiə nazirini nəzərdə tutmalı deyirik. Mən bəyək dedim ki, Azərbaycanda ondan artıq dövlət strukturunun hərbi tərkibi var. Eyni zamanda daxili nazirinin daxili qoşunları, səhət qoşunları, ədliyyə nazirinin ədliyyə qoşunları, xüsusi mühafizə idarəsinin qoşunları, yəni DTX-nın qoşunları, yəni xeyli sayda qurum var ki, onların hərbi tərkibi var. Dövlət neft şirkətinin də hərbiləşdirilmiş, bəli, rabitə nazirliyində, yəni ki, yüksək texnologiyalar nazirliyində hərbiləşdirilmiş hissələri var və problem ondan ibarətdir ki, biz Gürcüstan təcrübəsini götürsək, biz bu iki məsələni bir-birindən ayırmalıyıq. Hərbi tərkib bir quruma cəmləşdirilməlidir, hüquq mühafizə tərkibi isə digər quruma cəmləşdirilməlidir. Azərbaycanda isə məqsədli şəkildə siyasi problemlərə görə və sair məsələlərə görə bu qurumları qatışdırıblar bir yerdə və lazım gələndə hakimiyyət xalqa qarşı məhz hərbləşdirilmiş qurumlardan istifadə edir. Və sonda bir sualı da vermək istəyirdim. Onu 2-3 dəqiqə ilə siz tamamlasanız, mən hesab edirəm ki, bununla da biz verilişimizi siz də aeroporta getməlisiniz. Tamaşaçılarımıza çox sağ olun ki, maraqlı cavablara onlara bilgilər verdiniz. Tərtər işi. Tərtər işi minlərlə, minə yaxın Azərbaycan hərbisini təsir etmiş və heç bir suçu olmayan, belə deyək də, barmaqdan sorulmuş bir casus oyunuydu. Kimlər bunu edib, nəyə görə edib, biz bunu soruşmuruq. Bu cür halların gələcəkdə baş verməməsi üçün və bu cür halın ümumiyyətlə baş verməsi nədən çıxdı, nəyə görə bu baş verdi, orduya nətər təsir göstərdi və ümumiyyətlə bir rəzalət idi ki, misal üçün 11 Azərbaycan əskəri işgəncə altında öldü.
vətən xaininin adam hası vuruldu, bastırılmağa imkan verilmədi. 200-ə yaxın adam işkəncə görüb. Azərbaycan məhkəməsi maraqlıdır ki, bizim Avropa Şurası Parlament Asambleyasında müvafiq problemlə bağlı məruzəsinin təyinatından sonra gördü ki, Azərbaycan hərbi prokurorluğu Xanlar Vəliyev çıxdı, başqa bir şey yenidən başladılar araşdırma, kimlərisə tutdular, kimlərisə azad elədilər, üzr istədilər, hətta artıq bir neçə ailəyə 1 milyon yarımdan artıq kompensasiya verirlər. Bu tərtər işi Azərbaycan ordunun müasir tarixinə hansı izləri qoydu və hansı problemləri və səhvləri gələcəkdə təkrar olunması kimi öhdəlikləri qoydu? Sizcə bu cür faciə təkrar oluna bilərmi? Və yaxud yenə də qalır mı orada, yoxsa yox? Tərtər hadisələri Azərbaycan ordusunda uzun illərdir mövzusu olan özbaşınalığın kulminasiya nöqtəsi idi ki, hansı ki, özünü açıq şəkildə büruzə verdi. Biz bunu əvvəldən bəyan edirdik ki, yəni, müxtəlif araşdırmalar bunu ortaya çıxarırdı ki, Azərbaycan silahlı qüvvələrində qruplaşmalar mövcuddur, müxtəlif maraqlar var, yəni maraqlar kəsişməsi var. Halbuki ordu çox həssas bir sistemdir, yəni burada hökumətə yol verilməzdir, hansı qruplaşmanın formalaşması və qruplaşmaların birbirinə qarşı mübarizə aparması və ərazidə həmin qruplaşmanın bir çoxun xarici qüvvələrə bağlı olması və s. kimi məqamlar çox düşündürücü və çox təsvir edici bir prosesin yaranması idi. Yəni ki, biz müşahidə edirdik ki, çox narahatçı bir dövr idi və tərtər maksimal yəni, səviyyəni göstərdi ki, yəni bu problem yəni, dövləti belə sarsıda bilər. Bu problem dövlətin hüquq mühafizə sistemini məhz belə sarsıda bilər. Yəni özbaşınalıq buna gətirib çıxara bilər. Və burada əsas məsələ əlbəttə ki, cəmiyyətdən qapalılıq, şəffaflıq olmaması, hesab haqqının olmaması. Yəni bu bütün hallar buna gətirib çıxarır. Və gələcəkdə bu kimi halların baş verməsi üçün mən hesab edirəm ki, orduya vətəndaş nəzarəti mütləq vacibdir. Vətəndaş nəzarəti işdə biz təkcə burada medianı və qeydlərini nəzərdə tutmuruq. Burada ümumiyyətlə şəffaflıq, parlament qarşısında hesabatlıq, ictimai dinləmələr, hər bir problemlə bağlı mətbuat konfransının keçirilməsi, dəyərin maçlarının olması problem həmişə müzakirə olunmalıdır. Müzakirə olunmasa, qapalı qalsa, axırda tərtər hasilə kimi öz başınalığının ortaya çıxmasına gətirib çıxaracaq. Ölkə başçısının sizcə bunlar xəbəri var idi? Əlbəttə ki, ölkə başçısının xəbəri olmasa belə hadisə baş verməz. İşkəncə baş verə bilməz. Yox. Bəs, yəni mənəvi məsuliyyəti də var ki, məsəl üçün ən azından o Ali Başkomandandır. Sizcə nəyə görə bugünə kimi o qurbanlardan ölkə başçısı səviyyəsindən, müdafiə nazirliyi səviyyəsindən ən azından üzr istənilməlidir? Bu problemdir, yəni ki, Azərbaycanda çox sıxın hallar, yəni mümkün deyil ki, yəni ki, ölkə başçısı, məsəl üçün, biz görürük ki, Gədəbəydə hadisə, məlum hadisələr olur, söylü hadisələri. Polis qadınları məlum səbəbə görə polisin tərəfini tutubdur. Amma bu tərtər işində artıq mən şoka düşürəm ki, misal üçün, nə qədər Azərbaycan məhkəməsi belə tanıyır ki, bəli, işkəncə olubdur, heç kəsin suçu olmayıbdır, ona cəsus damğası, misal üçün, bir cəsusluq edib Azərbaycan əskəri və yaxud zabiti, onu öldürmək olardı mı işkəncə? Yəni, qanunlar var, bir mühafizə sistemi var, ümumiyyətlə, bunu əgər cinayət törədibsə, bunu cəzalandırılmaq prosesi var. Qanunla nəzərdə tutulmuş cəza var. Yəni, ölüm cəzası yox, işkəncə cəzası. Vətənə xəyanət maddəsi var, digər məsələlər var. Yoxsa bunu böyük öldürmək, bu ümumiyyətlə, yəni, mütləq həmin şəxslər məsul cəlb olmalıdır. Onlara ən ağır cəza kəsilməlidir. Çünki yəni, bu doğrudan da Azərbaycan ordusunda özbaşınalığın göstəricisidir. Bundan artıq o əyanatı yoxdur. Bu məsələ əlini tapmalıdır. Və gələcəkdə bunun baş verməməsi üçün daim orduya nəzarət olunmalıdır. Yəni, hər bir halda. Bu həm istər siyasi hakimiyyət tərəfindən nəzarət olunmalıdır, istərsə də vətəndaş cəmiyyəti tərəfindən nəzarət olunmalıdır. Bunsuz müsbət nəticə əldə etmək mümkün olmayacaq. Biz sizə təşəkkür edirik. Dostlar, çox suallarımız var idi. Gələcəkdə biz Cəsur bəylə, əgər sizi maraqlandıran başqa suallar olacaqsa, zəhmət olmasa şərhlər bölümünə yazın. Sizinlə mən, Emin Hüseynov və Cəsur Məmmədov, hərbiçi ekspert, jurnalist, hal-hazırda Almaniyada elmi fəaliyyətlə məşğul olan, araşdırma fəaliyyətlə məşğul olan ziyalımız idi. Sağ olun. Çox sağ olun, minnətdaram sizə. Mən sizə təşəkkür edirəm.